Azərbaycandır. Bakı vaxtı ilə saat 9:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 9 buraxılışını Nərmin Xəlilova təqdim edir. Azərbaycan televiziyasının efirində xəbərlərin bugünə olan ilk buraxılışını izləyirsiniz. Sabahınız xeyirli olsun. Amerika Birləşmiş Ştatları Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşünü təşkil etmək imkanını səbirsizliklə gözləyir. Bunu ABŞ Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Matthew Miller briefingdə bildirib. Sitat: "Biz hər iki ölkənin davamlı və layiqli sülh sazişinə nail olmaq səylərini dəstəkləməyə davam edirik. Onlar sülh sazişinin tamamlanmasında əhəmiyyətli irəliləyiş əldə ediblər və biz onları hər bir şəkildə, o cümlədən görüş təşkil etməklə dəstəkləməyə hazırıq." Statın sonu. Danimarka bu ilin sonuna qədər Ukraynaya F-16 qırıcılarının daha bir partiyasını göndərəcək. Ülkənin müdafiə naziri Troels Lund Poulsen'in sözlərinə görə ilk F-16 Ukraynaya avqusta təhvil verilib. Ümumilikdə Danimarka Kiyevə 19 qırıcı tədarük etməyə öhdəsinə götürüb. Moldovada 5.2 bal gücündə zəlzələ baş verib, yeraltı təkanlar prezident Maya Sandu'nun televiziyada canlı çıxışı zamanı qeydə alınıb. Görüntülərdə dövlət başçısının zəlzələyə reaksiyası diqqət çəkib, aparıcı isə hadisənin yaxşı əlamət olduğuna ümid etdiyini bildirib. Digər mövzularla davam edirik. Polşada daşqınlar davam edir. Nisa və Paçkov sakinləri sel təhlükəsi ilə əlaqədar təxliyə edilib. Paçkov şəhərinin 1/4 su altında qaldığından 2500-ə yaxın sakin köçürülüb. Daşqınlara səbəb güclü yağışlardır. Leysan nəticəsində yaxınlıqdakı su anbarında bənd də sıradan çıxıb. Və sonda Portuqaliyanın mərkəzi və şimal bölgələrində meşə yanğınları tüğyan edir. Alov 2 nəfərin həyatına son qoyub, 4 ev külə dönüb. Daha 20 ev təhlükə altındadır. 15 bölgədə yanğınla mübarizə davam edir. Yaşayış məntəqələrindən insanlar təxliyə olunur. Yanğın təhlükəsi ilə əlaqədar paytaxt Lisabon və Porto şəhərləri arasındakı magistral yol da bağlanıb. Hökumət alovun tez bir zamanda söndürülməsi üçün Avropa İttifaqından əlavə təyyarə dəstəyi istəyib. Yer kürəsində güclü maqnit qasırğası başlayıb. Fobus Hava Mərkəzinin mütəxəssisi Mikhail Leusun sözlərinə görə gözlənilən güclü maqnit fırtınası meteohəssas insanların sağlamlığına təsir edəcək. Gecikmə ilə başlayan fırtınanın günün ikinci yarısında bitməsi proqnozlaşdırılır. Təbiət hadisəsinin sinfi hazırda C4 kimi qiymətləndirilir. Bu, bir qədər güclü deməkdir, lakin tədricə bu zəifləyəcək. Hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlar idi. ASTV xəbərin növbəti buraxılışı saat 10-da olacaq. İzləməyi unutmayın. Görüşmək ümidi ilə salamat qalın.